İmişli sakini Cavanşir Kərimov. 4 il əvvəl 80 yaşındaykən evi və içində sənədləri 30 min manat pulu yanıb. Kapama olub, ev alışdı yandı. Orada da üstündə də laket yarım qalmış dökəmişdi. Külək də üstündən vurdu, bir tamamilə 15 dəqiqə yandı hamısı. Qısa qapanma və ya başqa səbəbdən vətəndaşın evi yanıbsa, sonra nə baş verir? Kərimovların dörd otaqlı evlərindən qalan bu mənzərədir. Ailə 4 ildir qonum qonşudan aldığı əşyalarla dolanır. Bu mən öz cəhizimdir, qapıya atılanlardan, bu mən özümkidir, qapıda qalanlardır. Evdə çarpayı və stoldan başqa məişət əşyası yoxdur. Üstəlik, özümün 45 illik cehizim, yığdığım şeylər, naharda qızılımız, hamısı yandı, ağzı açılmayan, o təzəcə 3 gündən sonra toy etdi, 30 mini o cehizdə. Elələr vardı, karokadan açılmamışdı. Onların hamısı yandı, hamısı. Oba köçüb yurdu qalıb. Ailənin iki övladı Ukraynaya fəhlə işləməyə, biri isə Bakıya kirayəyə köçüb. Qanunla gərək evi yanan vətəndaş ürəyini buz kimi saxlasın. Vətəndaşın yanığının vurduğu ziyanın qanunvericilikdə nəzərdə tutulmuş qaydada ona ödənilməsi hüququ var. Sığortalanmayan və qısa qapanmadan yanan evlər üçün ziyanın ödənilməsinə dair hallara bu və ya digər qanunda rast gəlinmir. Dövlət büdcəsində də yanğın zərərinə dair xərclər qeyd olunmur. Buna səbəb qanunvericilikdəki boşluqlardır. Vəkil Fuad Ağayev belə deyir. Və təzminatın ədalətlə ödənilməsi üçün araşdırma aparılmasının vacibliyini vurguluyor. Hər bir hala fərdi yanaşılmalıdır və müəyyən edilməlidir ki, buna görə məsuliyyəti kim daşıyır? Ola bilər ki, kiminsə fərdi yaşayış evində yanğın baş verib, amma o yanğının səbəbkarı o deyil və onun iradəsindən kənar baş verib. Belə olduğu təqdirdə əlbəttə ki, artıq mülki hüquq normaları da işə düşməlidir. Məsuliyyət məsələləri ortalığa qoyulmalıdır. Aldılar şəkilləri, qaçarıq məvirib. Dedim, şəkil verir. Yoxa yox, verəcəyik. Hələ də vermədilər. Cavanşir Kərimovun evi yanandan sonra Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri gəlib. Akt tərtib edib. Yanğının başladığı yer, hava şəraiti qeyd olunub. Zərər çəkən deyir ki, uzun müddət sonra, ötən il video formatda icra başçısının qəbuluna düşüb. Başçı ona söz verib ki, bu yaxınlarda İmişli şəhərində söküləcək evdən ona material veriləcək. Lakin Kərimovu həmin evin həndəvərinə də buraxmayıblar. Polislər babelin çıxdılar. Nə var ya, burada müharibə gedir. Ay bala, mən niyə qömürsən içəri girəm, gedim icra kimindən danışam. Sözüm dərdimi deyim dənə. Olmaz. İmişli rayon icra hakimiyyətindən Azadlıq Radiosuna bildiriblər ki, yanğın üçün ayrılmış büdcələri yoxdur. Ölkədə son 10 ildə fərdi ev və yaşayış binalarında baş vermiş yanğın hadisələrinə baxsaq, dövlətin bəzi hallarda vətəndaşa kompensasiya ödədiyini görərik. Mediada səs-küyə səbəb olan və ictimai narahatlıq doğuran olay, paytaxt Bakının Binəqədi rayonunda yanan bina sakinlərinə 20 min manat kompensasiya verilib. Hadisə yerinə Prezident İlham Əliyev də baş çəkib. Zərər çəkənlərə yardım edilməsi göstərişi verib. Ucqar kənddəki olayda da sakinlərin bəxti gətirib. Azərtac yazır ki, Qubanın Qarxun kəndində yanğından sonra iki ailə üçün istədikləri yerdə yeni ev tikilib. Vəkil Fuad Ağayev qanun boşluqlarının ayrı seçkiliyə səbəb olduğunu deyir. Müxtəlif cür təfsir olunmayan hüquq qaydaları lazımdır. Yəni, el olmasın ki, bu obyekt yandı, həmin obyektdəki sahələr olan insanlara, vətəndaşlara, sahibkarlara kompensasiya dövlət tərəfindən verildi. Oxşar qaydada, oxşar səbəblərdən başqa obyekt yandı, yaxud başqa ev yandı, o kompensasiya verilmədi. Ekspertlər bu cür hallardan qorunmaq üçün mülkiyyətin sığortalanmasını vacib bilir. İcbari sığortalar haqqında qanuna əsasən vətəndaş hüquqi şəxslə müqavilə bağlayıb əmlakını sığortalasa, evin qısa qapanmadan yanmasına görə də kompensasiya ala bilər. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə 2020-ci ildə 1500-dən çox yaşayış binalarında və fərdi evlərdə yanğın olub. Neçə ailənin evsiz olduğu haqda statistika yoxdur. Pensiyadan ev tikmək olmaz deyil. Bank dedi ki, sənin 80 yaşın var, öləm yerindir. Sən götürəcəksən, biz hökumətin nə qarəcəyik? Sığorta bir yana, pensiya ilə dolanan Kərimovlar evlərini belə tikə bilmirlər.
4-cü ildəki Gülxanım Kərimova Ramazan ayını evsiz eşsiz keçirdi. Bir ay boyunca oruç tutub iftarını qonşu gildə açıb. Çay içmək üçün isti suyu da qonşudan alıblar. Kərimovlar da həyətlərindəki sudan qonşunun ağaclarına hər dəfə pay verib.